Birleşmiş Ştatların dövlət katibi Antony Blinken yaxın şərq regionuna səfəri çərçivəsində bugün Ankara'da Türkiye'nin xarici işlər naziri Hakan Fidan'la görüşüb. Bildirilib ki, tərəflər qarşılıqlı maraq doğuran bir sıra məsələləri, o cümlədən yaxın şərqdəki vəziyyəti müzakirə ediblər. Blinken'in səfəri ərəfəsində İstanbul'da və Ankara'da Fələstinə dəstək, Amerika və İsrail'e qarşı etiraz aksiyaları keçirilib. Adana şəhərində Birləşmiş Ştatların hərbi hava bazası qarşısında da İsrailin Qəzza zolağındakı əməliyyatlarına etiraz əlaməti olaraq aksiya keçirilib. Türkiyənin Humanitar Yardım Vəqfi tərəfindən təşkil olunan aksiyada İncirli hərbi hava bazasının bağlanması tələb olunub.